Alexa gitmeyen bir şeyi Alexa gittirmeye ders okuyabilirim. Ben tadı blok et ya. Attım şampuanı ve neler var TikTok. Bir haftada her yıl sabahlamış. Bronz makyajlar hoş diyorum. Restoranda geçeyim ben onu. Çok istediğiniz videonu çekerim. Haftalık vlog çekeceğim. Haftalık deyince 7 gün yok ama 5 gün çekerim. Çünkü hafta sonları daha çok istirahate önem veririm. Böyle 5 gün ise daha çok ders okuyorum. Ona göre de bu 5 günümü sizlere bölüşmek istedim. İmtihana da artık bir aydan az müddet kalıp. Yəqin ki bu video son video olacak imtihana kimi. İnşallah her şey yaxşı olur, çok heyecanlıyım. Belə dendim, ümumiyyətlə heyecanlanıram. Ona göre de tarixleri saymamağa çalışıram. Ama her video çekende de tarixler yadıma düşür. Bu videonu 5 gün çekeceğim deyə çok da danışıb videonu uzun eləmək istəmirəm, sizler de sıxmaq istəmirəm. Düzdür, çok yazırsınız ki uzun videolar çek. Keçən səhərki video 14 dəqiqəydi, dediniz ki azdı, daha çok çek. Ona göre de çalışacağım uzun bir video çekeyim ama sıxıcı olmasını istəmirəm. Ona göre de her günümü biraz çekeceğim. Sizler göreceksiniz ki ben 5 gün neyinirəm. Olsa da uzun olacak. Videonun içinde ben varamsa, ben bu kadar sohbetçül bir insanamsa bu video uzun olacak. Bugün ilk önce mamamdan kardeşimi getirmeye gideceğim mektebe. Daha sonra gelip bugün reziyat hazırlığım var saat 3'ün yarısı ama 2 ekime hazır olmalıyım. 2'de evden çıkacağım. Sonra saat 4'de hazırdan çıkacağım. 5 ekime eve geleceğim. Daha sonra ise gideceğim. Şagirdimi tanırsınız da kişiden sonraki videomdan. O videonu da izleyebilirsiniz. Çok maraqlı videoydu bence. Siz de çok beğendiniz. Bugün şagirdimden dersimiz var. Siz de çok hoşunuz gelir o hisselerden. Ona göre de yine çekmeye karar aldım. Neyse dostlarım, bugünün belə yani ders, hazırlık, müəllimlik, psiyo yani bugünüm belə olacaq. Her gün belə günüm hakkında məlumatlar verib biraz o günümü göstereceğim. Bence maraqlı bir video olacaq. Pencereyi açabilirim. Yaşlısın. Açırsın. Yavaş. Sen hiç kim tanımır, sen tanımayacağım. Tanımıyorsun. Halbuki öz sinif yoldaşlar da edemem ben izleyeyim. Dostlar eskilerini tanımadım. Bu arada dostlar biz kimyadan da hazırlaşırız artık. Kimyadan çünkü 4. gün KSG'si var. Mühteşem içini koysun bir eski. Dünen baş saldım ama dünen Dabbe'nin etkisiyle dünen Dabbe'ye bakmıştık eskilerini hatırlıyorum. Onun etkisinden eskiler dersi hiç kulağı asmamıştı. Görevdiğinden öğrettiğim reaksiyonları yazabileceğim. Spoiler'ı diye bir şey yapmamıştım. Mırtını hazırlaştırır elə bir. Eskiler dedim ki iki tane var idi, üstünden xət seçmiştim. Getmirdiler reaksiyaya. Kız koymuştum ikisini de yanına. Reaksiya getmeyen bir şeyi reaksiyaya getirmeye. Dostlar siz bakın, siz yoklayın. Bugünkü dersimiz uşaqlar oksiyendi. Eskiler daha çok reaksiyalar öğreteceğim. Çünkü sözleri özü de okuyabilir. Biz ehtimallarla yaşamak. İndi gel, radon kestim. Salam dostlarım. Bugün ayın 9'udur ve videomuzun 2. günüdür. Saat artık 4'dü ama ben seherden size hiç kamera açıp danışmamışam. Çünkü evde qonaqlar var. O Türkiye'ye demişken misafir çocuğu bir söhbəti var. Tam bu dəqiqə onunla da ev uşaqla doldu. Ve ben
Ders oxuya bilmirəm. Nə dərs oxumaq, nə də ki, başqa heç bir şey eləyə bilmirəm. Düşündüm, həyətə gedib dərs oxuyum. Amma bu səfər də qonaqlar həyətə düşdülər, orada oturdular. Evdə də uşaqlar var. Yəni mən bu dəqiqə heç bir şey eləyə bilmirəm. Demək istəyirəm ki, bu gün düzə mən dərs oxuya bilməmişəm. Axşam da yenə şagirdim gilə gedəcəm. Bu arada mənə çox mesaj gəlir ki, imtahana bir ay qala nə edirsən? Onu bu videoda qısaca demək istəyirəm bu gün. Bilirsiniz necə, bir ay elə bir müddətdir ki, bundan nə testlərə başlaya bilmərəm başdan, çünki çatdıra bilmərəm. Artıq bir ayda deyil, yəni günlər qalıb imtahan. Onsa mən testləri çatdıra bilməyəcəyimi bilirəm. Ona görə də qaydaya önəm verirəm. Bu bir ayda, keçin səfər 2 Xalxın Uşağı 4 videosundakı Əsmən Nur da mənə onu demişdi ki, sizlər də onu tövsiyə eləmişdi ki, imtahana son bir ay qalan ancaq qaydaları təkrarlayın. Zəif olduğunuz mövzuların testlərini YouTube-dan baxın. Bir də yazmayın, amma belə baxın da sadəcə videoya. O deyir ki, 2x-da falan baxırdım mən. Mən 2x-da baxa bilmirəm və olmur. Başa düşə bilmərəm, amma normal yəni sürətində baxıram videolara. Bu arada baxın, bir siz necə eləyirəm, təkrarım mən. Baxın, belə açıram. Sizdə kitab ola bilər, məndə dəftərdir, konspektdir də. Bu dəftərdə bir-bir açıram belə, mövzuların başlıqlarını yazıram. Sonra oradakı bütün qaydaları oxuyuram, düsturları yazıram, yəni yadıma salıram. Daha sonra belə səhifə-səhifə çevirirəm, yəni yorulana kimi davam edirəm. İndi ağırlıq qüvvəsindəyim, onu da belə düsturlarını yazmışam. Tam bunu da bitirim, elə davam edəcəm. İnşallah bir ay müddətində bu təkrarı tam çatdıra bilərəm. Kimyada eyni şey edirəm, riyaziyyatda da eyni şey edirəm. Riyaziyyata hazırlığa gedirəm deyə o qədər də qaydaya önəm vermirəm. Çünki hazırlıqda onsuz da onları keçirik. Amma bu fizikanın kimi hazırlığa getmədiyim üçün özümü təkrarlamağa çalışıram. Yəni bir ay qala bunu sizlərə də tövsiyə edirəm. Əla metoddur. Bilirsən? А да я могу, могу. Я хотела говорить. Русском я буду как-то блогер. Saatlarımız 8 və mən şagirdim gilə gedirəm. Dostlarım, bilirəm, bəlkə də belə bir saçlarını görürsünüz. Ona görə üzr istəyirəm. Çünki indi duş almışam. Ona görə də saçlarım tam qurumuyub. Mənim saçım hər duşdan sonra belə olur da. Belə şişir, buruq olur. Sonra amma yatır və yenə buruq olmağa davam eləyir. O gün də bir dənə story atmışdım öz doğal saçlarımla da. Hamı da yazmışdı ki, saçını necə belə eləmişsən, saçını necə belə eləmişsən. Halbuki öz saçımdır. Sadəcə siz videolarda düzəşdirilmiş halını görürsünüz deyə bilirsiniz ki, mənim saçım olsa düzdür. Halbuki deyil. Neyse, haqqımdakı bu gerçəyi də açıqlayandan sonra videoya davam edə bilərik. Bugün ayın 11-idir və saatlarımızda 11-ə qalıb, 24 dəqiqə. Həm də bugün həftənin 4-cü günüdür artıq və həftənin ən dolu-dolu keçəcək günü bugündür. Bugün video çəkmək üçün çox həyəcanlanıram, çünki bugün özəl günlərdən biridir. Bugün mənim canım Kəmərə xalamın ad günüdür. İnstagramda mənə takib edilir, Kəmərə xala tanıyırlar. Çünki mən canlı yayın açmışdım ad günümdə, o da gəlmişdi. O da canlı yayınıma qoşulmuşdu, o da söhbət edirdi sizlərlə. O canlı yayında olan bir 150 nəfər məncə tanıyar Kəmərə xalanı. Bu arada Kəmərə xala mənim yaxın dostumun anasıdır və axşam ona görə restorana gedəcəyik və sizlərin bir yerdə hazırlaşacaq axşama. Ona görə çox həyəcanlıyam. Günü başdan danışacaq olsam əgər isə, indi saat 11-dir. Mən saat 2-də hazırlığa gedəcəm. Riyaziyyat hazırlığım var bugün. Sonra 4-də oradan qayıdacam, 5-ə kimi evə gələcəm falan. Mən o 5-7 arası ancaq hazırlaşacam. Qara şəhər məni, sahilə çırpır dalğalar.
Bezmişim canım apar buralardan beni uzaklara dar beni. Merhaba dostlarım, geldim Kibra sizinle hem sohbet edeyim hem makyaj edeyim hem de makyaj denilen çok da eləmirəm. Mən sadece böyle daha hazıra gelende necə elədiyimi göstereceğim. Normalde eləmirəm ama bugün eləyəsim geldi. Çünkü eləməliyim ki akşamda çok vaxtım olmayacak, üstündən biraz keçerim, əla olar. Ay da baya o kadar sevindim ki, mən bir dənə TikTok hesabım var idi. Daha silmişim deyə rahatlıqla deyə bilirəm. Yani yəqin ki çoxunuz belki de, çoxunuz demeyeyim, 20 nəfər var idi izləyici orada. Neyse, 2017 idi deyəsən. Hə, neyse, de uşaqlıqda, uşaqlıq sayıram, 2017 idi, neyse. Çox balcaydım, həqiqdən çox balcaydım. Belki görmüşsünüz, tanımamışsınız, deyin, o dərəcə fərqli bir insan idim. Neyse, TikTok videosu çəkmişəm, iki dənə. Və bu arada başarılı TikTok videosudur, birini bura qoyaram belki. Johnny Johnny. Yes papa. Bir video vardı ikisi de, biri yani ikisi yok. İkincisi berbattı, fena bir şeydi. Neyse ve elebilmişim ki onları çekende ben dizi atıram bunları. Day demeyin ki atmışam bunu ben neler başladı TikTok. Ve ben buna haberim iller sonra, yani bu yakınlarda oldu. Qorşumuz o şagirdim olan əsker mənə göstərdi ki, aşaba bu sənsən falan. Ve götürüb o da mənə follow atıb, komentizat yazıb. Deyirəm, dəlisən, yani istəyirəm videom keşfətə düşsün. Deyir, hə. Yani bayağı bir rezil olmuşdu, ne yani. Bir de ki, bir məsələ var idi ki, kontakta olanlar qabağına çıxıraq, TikTokda elə bir şey var da. Və insanların qabağına çıxırdı. Yəni, şey gördüm ki, yox, bu mənə çox adam atırır, şey dostlarım aktuala başladı. O səhifəni mənə ki, akşam bu səhifə nə qədər gülürdülər, mən də gülürdüm. Çünki həqiqətən gülməli video vardı. Dünən o hesaba girdim elə belə də öz telefonumdan, öz TikTok hesabımdan. Gördüm ki, mamamın nömrəsi nəymiş. Mamamın nömrəsi. Mənim əvvəlki nömrəmdə olsaydı, o nömrə silinib gedib də. Yəni, o TikTok ömür boyu orada qalacaqdı o hesabım. Və bir avro olacaqdım. Allahdan, Allahdan mamamın adınaymış. Adına deyəndə, daha doğrusu nömrəsi nəymiş. Mən də bugün götürdüm tez mamamın nömrəsinə girdim TikTok. Mamamın TikTok işlətmir. Nəsə yüklədim, yükləyən kimi o hesab açıldı. Allahdan açıldı. Nəsə girdim, sildim. Yerli kökə hesabı sildim. Ayda bir saatdə bu sırğanı taxmağa çalışıram. 3 dəqiqədir. 3 dəqiqədir sıra taxa bilmirəm. O qədər delik var ki qulağımda. Bu maraqlı bir hekayə idi. Ona görə danışmaq istədim sizə. Sıra taxmaq işim bitdi. Artıq makyajı keçə bilərəm. Bu arada belə danışdığım videoları çox bəyənirsiniz. Ona görə belə çəkirəm. Yoxsa bəyənməsiniz, həqiqətən çəkmərəm. Dərs oxuyaram. Bu arada bu dərs vlogu deyil. Yəni başlığa da yazmışam ki, mənimlə bir həftə. Yəni mənim bir həftə gündəlik həyatımda nə elədiyimi baxırsınız. Yəni mən 7 bloq dərs oxumadığım üçün nə çəkim, nə eləyirəm, o çəkirəm də yəni. Həmişəki kimi tonal kremlə başlayacağam. Axşam L'Oreal Paris olan tonal krem vuracağam. Çünki o daha güclü bir tonal kremdir. Yəni, bu arada mən altdan heç nə vurmuram. Direkt yəni biraz bunu vuram, fisio. Baxın, siz olun, saçınız nəm halda, onu qlatqa eləməyin. Bilin ki, şişəcək və belə elektriklənəcək, belə şey oxşuram, su balığına oxşuram yəni. Tur. Tur çox sevirəm. Halbuki kirpiklərim uzundur, amma yenə də sevirəm. Biraz çox da bronzer vuracağım, çünki sevirəm bronzerim. Mən ümumiyyətlə allıq falan sevmirəm, ancaq belə bronz makyajlar xoşlayıram. Gördüyünüz kimi heç bir dəyişiklik olmur üzümdə. Olmasını da istəmirəm zaten. Axşam olacaq. Axşam olmalıdır. İstərandan qışı mən olmalıyam. Bu arada mən ancaq rezət hazırlığına gedirəm və firtla. Yəni, fizika rezət və informatika təmalı liseyə gedirəm. Orada da çox izləyicilərim var, hər dəfə gəlirlər yanıma. Söhbət falan edirik, çox xoşbəxt oluram. Mənim günlük makyajım budur. Oydu, buranı acilən toparlamalıyam. Thank you.
Hepinize selam dostlarım. Bilirəm, mənim üçün çox darıxmısınız. Yəqin ki, siz video izləyin deyəcəksiniz ki, bu qız niyə 5-ci günü belə daha enerjilə falan açdı və niyə bu qızın səsi bu gündə deyə soruşacaqsınız yəqin ki. Bilmirsiniz ki, əslində bugün sizin izlədiyiniz videonun, yəni izlədiyiniz həftənin 5-ci günü deyil, ondan sonra həftənin 5-ci günü. Ayda, istəyəm, bilirəm, əsəbləşəcəksiniz mənə, deyəcəksiniz ki, bu qız bir həftə video çəkə bilmədi. Dostlarım, 4 gün istikrarlı bir şəkildə çəkdim videonu, amma son gün çəkə bilmədim. Çünki o son gün 5-ci gün keçən həftə, yəni 5-ci günü dostumun ad günü idi, ən yaxın dostumun ad günü idi. Və həyətdə idik, həyətdə keçirdi ad günümü və mən soyuqladım həyətdə. Yəni, əslində qalın deyəndə normal geyinmişdim, hava da normal idi, amma niyəsə soyuqlamışam, bilmirəm. Və gördüyünüz kimi bugünə qaldım və bir həftədir hələ də sağalamışam. Kimə deyirəm, belə xəstəyim falan, hamı deyir ki, bu virusdur. Daha belə boğazı tutur, həqiqətən də boğazımı tutur və qətiyyən boğazım neyəsə də sağalmır. Yəni, çox pis bir haldayam. Nə dərs eləyə bilirəm, nə hazırlığa düzəməli gedib oturub qulaq asa bilirəm dərsə. Yəni, çox pis bir durumdayam dostlarım. Ona görə də mənim səfərliyi bağışlayarsınız. Siz elə düşünün ki, elə fərz edin ki, 5-ci gündə nə olacaq ki, yəni, elə düşünün. Osta sosial media hamısı gərşəli deyil. Nəysə dostlarım, imtihana 10 gün qalıb. Belə göründüyüm kimi enerjili deyiləm halbuki. Sadəcə video açanda istəyər istəməz, avtomatik mənə enerji gəlir. Amma görsəz məni çox bitkin bir haldayam. İmtihana 10 gün qalıb dostlarım və yəqin hamımıza maraqlı gəlir ki, bu qız hara getdi, niyə video atmır, bu qız görsən necə dərs oxuyur, bu qız necə yazacaq görsən deyə 100% nə qədər suallar var aklınızda. Ümid edirəm ki, bu video suallarınızı cavablandıraram. Təsəvvür edin, bir həftədir ki, gözləyirəm, sağalım, biraz daha özümü yaxşı hiss edeyim, tam dərs oxumağa hazır hiss edeyim və o videonun son gününü çəkim. Bütün həftə bunu gözlədim, amma sağalmadım və elə denk gəldi ki, 5-ci günə gəldi, bugünə denk gəldi. Bugün biraz daha yaxşıyam deyə bugün çəkdim və təsadüfən 5-ci günə denk gəldi deyə qəşəng oldu, yəni tarazlandı. Məncə nə demək istədiyim, başa düşürsünüz. Mən bu imtahana 10 gün qalmış müddətdə sadəcə və sadəcə fizika təkrarı, kimya təkrarı və riyaziyyata önəmli suallara baxıram. Yəni, qısaca, ancaq qaydalara baxıram, önəmli sınaqların YouTube-dakı izahlarına baxıram. Önəmli sınaq deyəndə, yəni dim sınaqları daha önəm daşıyır da, güvən çox da düşmür bilirsiniz. Hər videomda bunu dilə gətirirəm. Ona görə dimin sınaqlarına baxıram YouTube-dan belə izahlarına falan və qayda təkrar edirəm və daha çox da fizika qayda təkrar edirəm çünki fizika çox bal verir. Mənim onsuz da kimyadan təməlim var, yəni ən azından vur öldür nəsə yaza bilərəm də, amma fizikadan da təməlim var təbii ki, prosto yəni fizika daha önəm daşıdığı üçün mən 4-cü qrup olmuşam axı keçən il. Yəni mən bu videodan tanıyırsınızsa bilin ki, mən məzunam və keçən il imtahan vermişəm və 4-cü qrup üzrə vermişəm, amma bu isə 1-ci qrup üzrə verirəm və keçən il əsas fənim deyildi fizika, amma bu il isə əsas fənimdə, ona görə də daha çox üstünlüyü verirəm. Gəldim bir saniyə, həyatım, əşə qaldım. Ömrüm sağ. Bir ay qalan müddətim ancaq belə keçdi və indi isə 10 gün qalıb. Zaten günlər çox sürətlə keçir, çox sürətlə keçir və bilirəm ki, yatıb duracam və 10 gün tamamlanacaq. Bunu çox yaxşı bilirəm, yəni bunu qəbul eləmişəm. Ona görə də, yəni açıb toplayım başdan təbii ki işləyə bilmərəm. Ona görə də mən özümdən yenə bir metod geliştirdim. Mən metod geliştirə-geliştirə gedirəm. Baxın, məsələn, yazıram elastiklik qüvvəsi. Başdan bu arada yazıram. Düzxətti bərabər sürətli hərəkətdən bu yana. Bütün bölmələri belə-belə yazmışam vərəqlərə. Görmürsünüz siz, amma belə yazmışam. Və gördüyünüz kimi bir rəqəm işləyirəm ancaq. Məsələn, açıram. Belə izah edeyim sizə. Məsələn, açıram düzxətti bərabər sürətlinin qaydasını oxuyuram. Daha sonra topunu açıram. Topu da sadəcə 1 ilə başlayan, yəni 1, 11, 21, 31 kimi bütün bölmələri elə işləyirəm. Elə işlədikcə, elə bil ki, düzxətti bərabər sürətli hərəkətin təkrarını eləmiş oluram. Yəni, hər 5-10, 15, 20 sual işləmiş oluram da. Və bəzi sual tiplərini elə görürəm və yadıma salmış oluram. Və əla metoddur məncə bu. Siz də eləyə bilərsiniz. Məsələn, elastiklik qüvvəsinin qaydasını oxuyun. Sonra sonu, məsələn, 2 ilə bitən, 5 ilə bitən, istədiyiniz rəqəmi seçə bilərsiniz. Elə-elə işləyib, başqa-başqa sual tiplərinə baxa bilərsiniz. Bu metodu mən öz fizika müəllimimdən öyrənmişəm. O bizə 2 il hazırlıqda elə-elədi. Yenə çox danışdım dostlar, amma neçə gün danışmıram deyə belə içimi tökmüş oldum. Neysə, bundan sonraki kadrlarda belə dərsimi göstərdiyim kadrlar olar və yəqin ki, günü sonlandıram. Çünki dediyim kimi, ancaq sınaqlar işləyib, qayda təkrar eləyirəm. Sizlər də tövsiyə edirəm canlarım. Neysə, onda mən getdim. Baxın, bunları mənim keçən il hazırlıq müəlliməm özü yazmışdı printerdən çıxartdırıb. Bilmirəm yaymağım nə dərəcə düzgündür, amma sizlərlə də paylaşıram ki, sizlərlə kömək olsun.
Baxın, belə qısaldılmış şəkildə çox önəmli məlumatlar var burada. Sanıram ki, 1-ci və 4-cü qrupa hazırlaşan hamıya bu iki vərəq çox-çox lazımdır. Ona görə də Instagramımı bura yazacağım, ora takib atın. Instagramda paylaşacağım. Burada yəqin tam görə bilməyəcəksiniz, amma Instagramda isə tam şəkildə story-də paylaşacağım. Əgər story-ə gecikirsəniz də mənə yazarsınız, mən sizi ataram. Dostlarım, video bu qədər idi. Ümid edirəm ki, xoşunuza gələn bir video oldu. Mən itkiləndə iki gözümü itirdim. Gözüm bu dəqiqə yoxdur. Çox çətin idi bu videonu yığıb yığışdırmaq, amma başardım mən. Ümid edirəm ki, xoşunuza gəlmişdir video. Düzdür, qarışıq bir video idi, bilirəm. O qədər də dərs də oxumadım bu videoda, amma məncə söhbətiniz falan xoş oldu. Ümid edirəm ki, sıxılmadan bura kimi izləmişsinizdir. Bura kimi izləyənlər yorumlara sarı ürəklər atsınlar, çoxlu-çoxlu. Bilim ki, əziyyətimə dəydi. Çox insan bura kimi izləyib. Neyse dostlarım, imtihana kimi bu son video olacaq. İnşallah sizə imtihan vlogu çəkərəm. Yaxşı bir vlog olacağına inanıram. O vaxta kimi də siz bu videonu qəşək aktiv saxlayın. Bu videonu bəyəndiyisə və belə videoların davamını gəlməsini istəyirsinizsə, videoya çoxlu like-lar atmalı, çoxlu rəylər yazmalı və kanalıma abunə olmaq unutmayın. Sizləri çox sevirəm. Başqa bir şey videolarda görüşənə dək. Sağ olun.